Fransanın Qafqaz həmləsi genişlənir. Bir müddət əvvəl Zəngəzurda Fransa konsulluğunun açılacağını deyən Ketrin Kolonna indi də İrəvana gedir. Görünür, son açıqlamayla erməniləri lazımı qədər təsəlli edə bilməyib. Bu dəfəki səfərində Nikol Paşinyanla görüşdükdən sonra erməni həmkarı Ararat Mirzayanla birlikdə Qarabağdan gedən ermənilərə baş çəkəcəyi bildirilir. Burada onlar üçün nə kimi vədlər verəcəyi isə hələ qaranlıq qalır. Ancaq bir məsələ var. Fransız diplomatın İrəvan səfəri məlumatında Fransa Xarici İşlər Nazirliyinin Dağlıq Qarabağ ifadəsini işlətməsi, Ermənistanın belə artıq mövcud reallıqları qəbul edərək bu cür ifadələrdən çəkindiyi halda Fransanın prosesi həzm edə bilməməsi Kolonnanın növbəti İrəvan gedişinin mahiyyətini izah edir. Mən düşünmürəm ki, Fransanın Xarici İşlər Naziri Ketrin Kolonnanın nəzərdə tutulan Ermənistana mümkün səfəri hansısa real xarici siyasətdə addımlara gətirib çıxaracaq. Düşünürəm ki, bu səfər daha çox simvolik xarakter daşıyır. Fransız politologları, Fransa ictimai rəyi hesab edir ki, Ermənistan Azərbaycana qarşı gücləndirilməlidir. Ermənistan özünü müdafiə edəcək qədər gücə sahib olmalıdır. Ancaq bunun yollarını axtarırlar. Bunu necə etmək mümkündür? Fransa qeyri-hökumət təşkilatlarına, BMT agentliklərinə və Ermənistan Qızıl Xaç Cəmiyyətinə Qarabağdan gedən ermənilərin maliyyə xərclərini ödəmək üçün daha 7 milyon avro maliyyə yardımı ayırıb. Qeyd edək ki, adı çəkilən ölkə ilin əvvəlində də Ermənistana 5,5 milyon avro maddi dəstək verib. Hətta ölkənin keçmiş rəsmiləri kürsüdən uzaq olsalar da əqidə yoldaşlarına dəstəkdən kənar qalmırlar. Prezidentliyi dönəmində tərəflərin bir masa arxasında əyləşməsi üçün vasitəçilik etdiyini deyən Fransua Oland Ermənistandan imtinanı Fransa üçün ayıb, Avropa üçün isə biabırçılığı adlandırıb. Ermənistan sərhədlərinin müqəddəs olduğunu qəti və inandırıcı şəkildə bəyan etməyin vaxtı çatıb. Mən prezident olanda Ermənistan və Azərbaycan arasında münaqişənin həlli üçün vasitəçilik səylərində iştirak etmişəm. Bu təcrübə məni xəbərdarlıq etməyə məcbur edir. Ədalət və şərəf bugün Fransadan ermənilərə kömək etmək üçün əlindən gələni etməyi tələb edir. Bəli, Fransua Oland'ın 2014-cü ildə Əliyev-Sarkisyan görüşünə vasitəçiliyi də Fransanın iştirak etdiyi bütün danışıqlar kimi nəticəsiz qalmışdı. Elə buna görə Bakı indi də Parisi heç bir sülh platformasında tərəf kimi görmür. Ermənistanın bu dırnaqarası çətin dövrünə görə Fransada bütün dairələr Moskvanı günahlandırır. Rusiyanın Ermənistandan imtinası Paşinyanın cəzalandırılması kimi şərh edilir. Ukrayna faktoru da Parisin əsas diqqət mərkəzindədir. Kreml Ukraynada uğursuzluğa düçar olduğu üçün Qafqazda qisas almaq planı qurur, iddiaları səsləndirilir. Həmçinin Avropa İttifaqını qınayanlar da var. Bəzi ermənipərəst senatorlar yeni enerji təchizatçısını itirməmək üçün Avropa İttifaqını Bakıya qarşı səssiz qalmaqda ittiham edir. Yerli ekspertlərdən bəziləri Qərbin, xüsusilə də Fransanın Ermənistandan istifadə edərək Ukraynadakı toqquşmanın bir xəttini Qafqaza gətirmək niyyətində olduğunu deyirlər. Təsadüfi deyil ki, Ermənistanın Qərbə meyllənmə cəhdlərinin artdığı vaxtdan bu yana dünya mediasında Ermənistan Qafqazın Ukraynası kimi tirajlanır. Rusiya qarşı yeni bir cəhbə yaratmaq cəhdi Rusiya tərəfindən xoş qarşılanmayacaq. Rusiya bundan əvvəl dəfələrlə açıq şəkildə bildirib, Fransaya da açıq şəkildə Lavrov bildirmiş, onlar Fransanı başa düşmürlər. Fransanın bu ambisiyalarını qəbul eləmirlər. İndi yəqin ki, Rusiyanın cavabı yeni yeni olacaq. Rusiya Ermənistanı öz nüfuz dairəsini heç kəslə paylaşmaq istəmir. Rusiya Fransa ilə yəqin ki, bunu paylaşmaq istəməyəcək. Rusiya Avropa İttifaqının, Fransanın bölgədəki ambisiyalarını çox narahatdır. Bunu açıq şəkildə dilə gətirib. Ona görə də düşünürəm ki, Fransanın bu addımı Rusiya qarşı tərəfindən çox böyük müqavimətlə qarşılanacaq. Analitiklər hesab edirlər ki, Fransa ilə Azərbaycan münasibətlərində iplər çoxdan qopub. Fransa parlamentinin Azərbaycanla dostluq qrupunun erməni lobbisinin təzyiqi ilə fəaliyyətinin dayandırmasını bu istiqamətdə sonuncu akkord kimi qeyd edirlər. O ki, qaldı Avropa İttifaqının Azərbaycan mövqeyinə. Burada təşkilatın atacağı addımların Fransa ilə eynilik təşkil edəcəyi gözlənilmir.